Fövqəladə Hallar Naziri Kamaləddin Heydərov son günlər ticarət mərkəzlərində baş verən yanğınlardan danışıb. Məlumata görə nazir deyib ki, dünyanın heç bir yerində belə bir şey yoxdur ki, təbii fəlakətlərdən, texniki səbəblərdən baş verən hadisələrdə əhaliyə dəyən zərər kompensasiya olunsun. Bu, Prezident İlham Əliyevin Heydər Əliyev Fondunun humanist adımları nəticəsində dəfələrlə ölkəmizdə baş verən hadisələr zamanı tətbiq olunub. Amma bu, başqa dövlətlərdə yoxdur. Hər bir fərd öz həyatını sığorta etdirir. Bizdə ticarət mərkəzləri tikilir. Hər bir şeyi gözəl bəzəyirlər, amma onun sığorta məsələsinə diqqətsiz yanaşırlar və haqsız olaraq dövlətdən kompensasiya istəyirlər. Qanunvericilikdə də hər bir şey öz əksini tapıb. Mallar necə sığortalanır, bunların hamısı öz əksini tapıb. Ona görə də bu sahədə Fövqəladə Hallar Nazirliyi bilavasitə bu işlərlə məşğul olan dövlət qurumlarının fəaliyyəti artırılmalıdır. Bizim cəsur yanğın söndürənlərimizin apardığı işlər sayəsində insan itkisi baş verməyib, amma mülklərə zərər dəyib, yanıb. Bu sığorta mədəniyyətini mənimsətsək, gələcəkdə bu problemlər olmaz. Heç kim heç nədən sığortalanmayıb, heç kim qarantiya verə bilməz ki, hansısa bir hadisə baş verməyəcək. Əhalin özü də diqqətli olmalıdır. Bəzən biçilmiş taxıl sahələri yandırılır və bu da böyük zərər vurur. Nazir onu da qeyd edib ki, gələcəkdə bu məsələlərlə bağlı nəzarəti gücləndirmək və əhaliyyə çatdırmaq lazımdır. Qurumlar bunu tam şəkildə maarifləndirsin. Artıq elə bir zaman yetişir ki, siz görürsünüz, ayrı-ayrı ölkələrdə meşə yanğınları baş verir, aylarla söndürə bilməyən meşələr var, dağ əraziləri var. Məsələn, bizim xəritəmizdəki bəzi yerləri qəsdən yandırırlar, meşələrdəki ağacları kəsib, izi itirmək üçün yanğın əməllərinə əl atırlar və bu da cəmiyyətdə müxtəlif söz söhbətlərə səbəb olur. Niyə yandı, necə yandı? Hər halda mətbuat orqanlarında diqqətinə çatdırmaq istəyirəm ki, bu və ya digər hadisəni Fövqəladə Hallar Nazirliyi və digər qurumlar tərəfindən rəylər verilmədikcə öz bildikləri, öz düşüncələri kimi yazmaq məsələlərində diqqətli olsun. Azərbaycan Milli Məclisinin deputatı xalq artisti Zeynəb Xanlarova Amerikada xeyriyyətçiliklə məşğuldur. Bu haqda jurnalist Cavanşir Həsənli məlumat yayıb. O bildirib ki, xalq artisti hələ 7 il Amerikada Zeynəb Xanlarova Fondinski təsis edib. Orada xeyriyyətçiliklə məşğuldur. 2013-cü ildə Brooklyn-də Stepped by Red 1629 ünvanında tikdirdiyi 3 mərtəbəli binanın 3-cü mərtəbəsində fondun ofisi yerləşir. 2-ci mərtəbə yerli hüquq firmalarından birinə icarəyə verilib. Ən alt qatında isə Avropa mətbəxi ilə tanınan Esquire restoranı yerləşir. 1250 funt, 232,2 kvadrat metr sahəsi olan restoran illik 120 min dollarla icarəyə verilib, yəni aylıq icarəsi 10 min dollar. İcarədən gələn vəsait isə Amerikada xeyriyyə işləri ilə məşğul olan fonda gedir. Milli Məclisin Mədəniyyət Komitəsinin sədri akademik Rafail Hüseynova ağır itki üz verib. Rafail Hüseynovun qardaşı Rövşən Hüseynov vəfat edib. Allah rəhmət eləsin. Keçən ilin yayında baş vermiş qəza bizə çox baha başa gəldi. Bundan həm bizim vətəndaşlar əziyyət çəkdilər, metroda qalanlar oldu, həm də sənaye müəssisələri ziyan çəkdi. Ona görə qəzanın səbəblərinin araşdırılması üçün komissiya yaradıldı və səhlənkarlığa, pozuntulara yol verən bütün vəzifəli şəxslər işdən kənarlaşdırıldı. Bunu Prezident İlham Əliyev Azərenerji Açıq Səhmdar Cəmiyyəti Prezidenti Baba Rızayevi qəbul edərkən deyib. Ona görə, məhz bizim strateji obyektimiz olan Mingəçevir elektrik stansiyasının bərpası və qəzadan özümüzü sığortalamaq məsələləri Azərenerjinin yeni rəhbərliyi qarşısında əsas vəzifə kimi dayanmışdı. Eyni zamanda 400 megavat gücündə olan Şimal 2 stansiyasının məhz Bakıda inşa edilməsi bizim enerji generasiya güclərimizin ölkə ərazisində daha bərabər şəkildə paylanmasına xidmət göstərir. Qəzadan sonra mən göstəriş vermişdim ki, bununla paralel olaraq bizim bütün metro stansiyalarında generatorlar quraşdırılsın. Generatorların əsas işi ondan ibarətdir ki, əgər qəza baş verərsə qatarlar perona qədər hərəkət edə bilsin və elektorlar da işləsin. Generatorların quraşdırılması nə yerdədir, bu işə başa çatıb ya yox, deyə Prezident əlavə edib.